Deməli, mən psixoloq Turab ilə danışdım. Deyir ki, mən qızla danışmışam. Bir ilə problemi yoxdur, amma ailə qurmaq öncəsi cavan qızlarda belə nevroz hallar olur. Ailə quranda, sonra ana olmaq ərəfəsində depressiv hallar olur deyir. Nəysə, bax belə. Görək. Şükür. Şükür ki, hər şey yaxşıdır. Bəli. Dedi ki, sadəcə anası ilə söhbət elə. Qoy anası qızla danışsan, onu sakitləşdirsən. Mən də zəng elədim Leylaya, dedim. Dedim, qızınla söhbət elə. Lazım olsa lap canlı da danışaram. Görüşərik, Leylaya baş salaram hər şey. Hə, danışsın. Vəfanın üzünü belə aparmaq bizi dəli eləyəcək axırda. Narahat olma. Danışacağım Leyla ilə. Görüşüb danışacağım hər tərəfli. Yaxşı olar. Əlbəttə. Bağışla. Amma mən xaricə qayıdıram. Burada qala bilməyəcəm. Ana Vəfa xaricə qayıtmaq istəyir. Nə? Niyə? Bu nə deməkdir? Nə danışır bu qız? Hə? Bu nə söhbətlərdir? Bu qız nə etmək istəyir? Nə fikirləşir? Bizi ələ salır? O hələ kimlə oyun oynadığının fərqində deyil ha. Ay mama, sakitləş. İlkin sən də sakitləş. Deyirəm, bəlkə mən ona zəng eləyim, görüşüm. Qız-qıza söhbət eləyək. Bəlkə elə bir problemi var ki, mənə deyər. Əşi, dayan bir dəqiqə, nə sakitləşməyi, nə sakitləşmək, nə fikirləşir bu qız? Bir dəqiqə. Mən deyirəm, üzüyü qaytaraq vəssalam, bəsdir də, Nazı ilə oynadıq bunun. Dəqiqə başı tutması tutacaq bunun. Ana, sən bir dəqiqə deyən düz deyir Aysel. O getsin danışsın, ikisi bir yerdə, təklikdə. Bəlkə nəsə bir xeyirləyə. Mama, tələsmə də. Bir görək nə olur. Danış da, danış görüm nə istəyir bu qız. Gözdə yoxum. Dəlxana deyir. İndi yıxsan yaxşıdır. Yığ gör nə deyir. Nigar, deyirəm bəlkə gedək hardasa otur axşam yeməyi yeyək. Nə deyirsən? Bugün işten sonra bir iki yere değmeliyim. Sabah ola. Day nə deyim? Olsun sabah. Sen yazdın ki blogerlerin teklifiyle razıyam. Onlarla iş neyir dedi. Bu elə 2 gündə görüşmüşəm onlarla. Mətnlə bağlı işləyirlər. Hazır olsun, gətirib sənə göstərəcəm. Allah'ım yaxşı. Bir söz soruşum senden. Buyur. O blogerler oğlandılar yoksa kızdılar? Qız da var, oğlan da var. Nigar, yoxsa məni qısqanırsan? Kıskana bilmərəm ki səni. Vallahi bilsəm ki, qısqanırsan da oradan da sevinərəm. Yaxşı, heç olmasa yeməyə getmirsən. Heç olmasa gəl səni yola salım, ona icazə ver. Olsun. Gəl. Vəfa, biz bugün bura gəlmişik ki, rahat hər şey danışaq. Və istəyirəm ki, sən mənim səmimiyyətimə inanasın. Özdə biz yaşlı sayılırıq. Məncə bir-birimizi yaxşı başa düşəcəyik, düzdür? Düzdür.
Bax, İlkin sənin barəndə danışanda biz çox sevindik. Ən birinci də onu mən dəstəklədim. Səni görəndən sonra əmin oldum ki, düz fikirləşmişəm. Sən çox yaxşı qızsan. Əslində İlkin də həmişə sən barədə çox yaxşı şeylər danışırdı. Yəni səni görməmişdən qabaq artıq tanıyırdım və simpatiyam yaranmışdı. Çox sağ ol. Amma bəzi məsələlər var ki, sənin ailəndə mənim ailəmi də narahat eləyir. Ən çox da İlkini narahat eləyir. Gəlmişəm ki, danışaq, rahat, qız-qıza və istəyirəm ki, sən rahat olasan. Hə? Vəfa, görürəm ki, narahatsan. Hansısa bir problemin varsa, mənə de. Bu bizim ikimizin arasında qalacaq. Qorxuram. Vəfa, nədən qorxursan? Axı, nə olub? Bax, burada İlkin də yoxdur, böyüklər də yoxdur. Bax, Zəhran canına and içirəm. Nə deyəcəksənsə aramızda qalacaq və sənə kömək eləməyə çalışacağam. Xahiş edirəm, mənə de. İstəmirəm belə olsun, istəyirəm İlkin xoşbəxt olsun, sən xoşbəxt olasan. Axı, nədir səni narahat eləyən? Vəfa, bax, rahat ol. Yəni, sənə söz verdim, ikimizin arasında qalacaq. Aysel, əslində mən demək istəyirəm. Amma çox pis şeydir. Yəni, deyiləsi bir şey deyil, ona görə deyə bilmirəm. Necə yəni? Sənə aiddir, yoxsa İlkinə? Nə mənə aiddir, nə də İlkinə aiddir. Amma ikimizlə də bağlıdır. Bax, bir dəqiqə. Mən sən dedim, sən rahat ola bilərsən. De. Vəfa, rahat ol. Xahiş eləyirəm. Hə. Narahat olma, de. Aysel, Aycan. mənim anamla sənin atan sevgilidir. Ana, işler necə gedir? Şükür Allah'a Hakim Bey, her şey yaxşıdır. İndi bu hadisələrdən sonra yenidən adaptasiya olmağa çalışıram. Ümid edirəm ki, hər şey yaxşı olacaq. Elə şirkətdə də hər şey öz axarı ilə gedir. Bakar. Çətin günlər yaşadım. Allah bir də göstərməsin. Amin. Allah bir de göstermesin. Çox sağ ol. Ana, audit gələcək sənədlərin yoxlanması ilə bağlı. Mən xəstə olanda sən o müxtəlif şirkətlərlə müqavilə bağlamısan. Onların sənədlərini gətir, mən də baxmaq istəyirəm. Hakim Bey, başa düşmədim, bir dəqiqə. Nə audit məsələsi? Yəni, siz etibar eləmirsiniz mənə. İndi bu yoxlama nədən ötürdü ki, başa düşmürəm mən. Mən neçə ildir bu şirkət üçün çalışıram, canımı qoymuşam. Şirkət yarandığı gündən bir yerdəyik. Həm yerli bazarda, həm xarici bazarda yerinin möhkəmlənməsi üçün əlimdən gələn edirəm. Nəyə lazımdır ki, indi bu audit? Sən bu mövzunu yadında saxla. Televizordan gəlsələr, səndən intervyu götürsələr, onda danışarsan. Amma bizim söhbətimizə qalanda, Anar, mən bu dəqiqə heç doğma oğluma da etibar eləmirəm. Oldu Hakim Bey. Sabah hamısını hazırlayacağım. Zəhmət olmasa. Mən özüm də baxmaq istəyirəm.
Yox, bu necə ola bilər? İnana bilmirəm. İnan ki, mən də öyrənəndən səndən eyni vəziyyətdəyim. Heç kimə də heç nə deyə bilmirəm. Ürəyim partlayır. Vəfa eminsən? Amma xahiş edirəm. Bunu heç kəsə demə. Yoxsa axıra pis qurtarır. Yox, kimə deyəcəm? Deyiləsi şey deyil axı. İndi başa düşdüm də niyə belə eləyirəm. Yəni bunu öyrənəndən ilkin üzünə baxa bilmirəm. Nə deyim ona, necə danışım? Yox, bunu heç kəsə demək olmaz. Anam da bilsə çox pis olacaq. Atam da ürək əməliyyatı keçirdib. Allah eləməsin, nəsə olar ona. Çox pis vəziyyətdir. Elə ilkin də dözməz. Çox pis olar. Bir şey fikirləşəcəyik. Aysel, amma mənə tək qoyma da, sən bu işdə mənə kömək ol. Bax, mən bilmirəm nə edeyim, başımı itirmişəm. İlkinə yazdım ki, xaricə gedirəm. Fikirləşirəm ki, bəlkə mən xaricə getsəm, ondan uzaq qalsam. Nə xarici getmək? Sən nə danışırsan? Narahat olma. Bir şey fikirləşəcəyik. Ən azından unudar, başqasını sevər. Yəni, Yox, bu variant deyil. Bir şey fikirləşəcəyik. Mütləq bir şey fikirləşmək lazımdır. Açığı, hər şey gözləyirdim. Amma bunu gözləmirdim. Necə yəni Leyla xanımla mənim atam bir yerdə olurlar? Neçə vaxtdır? əslində uzun müddətdir. Yəni, dünənin, bugünün söhbət deyil. Nə danışırsan? Həm də ki, təkcə sevgi bağlamayıb da onlar bir-birini. Bu qədər müddət bir yerdə olublar, doğmalaşıblar. Həm də ki, bizim söhbəti biləndə ayrılıblar. Buna görə də özüm vicdan azabı çəkirəm. Bilmirəm, nə edeyim. Sən məni düz başa düş. Yəni, mən onlara haqq qazandırmıram. Hakim bəy evli adam mıydı? Anam onunla münasibət qurmamalıydı. Amma nə bilim. Vəfa, sevgi elə bir şeydir ki, baxmır, evlisən, sulaysan. Sadəcə gözünü yumub sevirsən. Bilirsən, mən Leyla xanımı da qınamıram. Gör, indi necə gözəl xanımdır ki, necə yaxşı xanımdır ki, istəməyib atamın evində bir problem olsun, ailəsində bir problem olsun. Atamı da qınamıram. Ümumiyyətlə, çox çətin vəziyyətdir. Yaxşı, əslində mən nə edeyim? Mənim günahım nədir? Sənin heç bir günahın yoxdur. Sən narahat olma, bir şey fikirləşəcəyik. Bilirsən, Aysel, sən elə danışırsan ki, adam daşır. Amma nə fikirləşəcəksən? Yəni, xaricə getməkdən başqa variant yoxdur məncə. Sən xaricə gedəcəksən. Necə? Amma tək yox. İlkinlə. Başa düşmədim, necə yəni? Sizin toyunuzu tez eləyəcəyik. Xaricə gedəcəksiniz. Və üz-üzə gəlməyəcəksiniz. Sizin üçün çox rahat olacaq. Yaxşı. Əsas məsələ toyu tez eləmək lazımdır. Başa düşdüm, amma xaricə necə gedəcək? Nə adla gedəcək? Nə deyib gedəcək? Vəfa, sən narahat olma. Bir şey fikirləşəcəm. Bu məsələni həll eləmək lazımdır. Dediyim kimi, toyu tezləşdirin. Yaxşı, keyfini pozma. Hər şey düzələcək. Salam. Salam Anar. Necəsən? İşlərin necədir?
Hələ gəlir ki, sən mənim keyfim əhvalımı soruşmağa çağırmamısan. Nə sözün varsa məqsədi gəl. Bu dolayı yolla danışmaq lazımdır. Eşidirəm. Yaxşı, yaxşı. Onda gəl belə danışaq da, Tural bəy. Sən başqa qadından görüşürsən. Başa düşmədim. Nə qadın? Belə bir şey yoxdur, özündən söz çıxartma. Tural. Lazım deyil də. Sizi kafede gözümlə görmüşəm. Yox, mən səni başa düşürəm. Nigar yaşlıdır. Yanında cavan bir qadın istəyirsən. No problem. Get bir yerdə ol. Həm də ki, yadında saxla. Murad yanında heç vaxt başqa kişini istəməyəcək. Qulaq as mənə. Nə Nigardan sənə həyat yoldaşı, nə də Muraddan sənə oğul olmayacaq. Qulaq as. Dedin, eşitdim. Mənə Nigardan başqa heç kim lazım deyil. O ki qaldı Muradla Nigarın haqqında danışdığını onu özünə saxla. Necə özünə saxla? Nə danışırsan sənə? Bunun birbaşa mənə aidiyyəti var. Sənin nə aidiyyatı var, hə? Nə aidiyyatı var sənə? Murad mənim oğlumdur, Nigar da oğlumun anasıdır. Bunu bilirəm. Muradın sənin oğlun olmağını heç kim inkar eləmir. Elə Murad sənin oğlun olaraq da qalacaq. Hə, o ki qaldı Nigara, elə Nigar da Muradın anası olaraq qalacaq. Bundan heç şübhən olmasın. Tural, həddi başma. Bax, bunu sənə məsləhət görürəm. Həddi başma. Dediyini eşitdim. Mən məsəlimdən oynamam. Mən sən səviyyədə düşəcək adam deyiləm. Mən də sənə sözümü dedim. Bu qədər. Nə olar Tural? Boş sözlə başa düşmə. Səni itkmək peşman edeyim səndə. Salam, qulaq as, sənin üçün iş var. Mənə kömək eləməlisən. Bir nəfər adam var, onu izləmək lazımdır. Hara gedir, neyniyir, kimdən görüşür. İndi bütün detalları WhatsApp'da sənə göndərəcəm. Fotosunu da göndərirəm. Oğlum, sağ ol. Qızla danışdım. Elə də problem yoxdur. Deyir, sadəcə burada qalıb karyera qurmaq istəmirəm. İstəyir xaricdə karyera qursun, yaşasın. Mən də məsləhət verdim ki, ilkinlə evlənsinlər, getsinlər, xaricdə yaşasınlar, karyera qursunlar. Niyə də yox? Əgər imkan varsa, bundan istifadə eləsinlər. Nə danışırsan, nəsən? Niyə getməlidir ki? Gül kimi yaşasınlar da burada da. Atan da şirkətə iş təklif edib qıza. Niyə getməlidir ki? Həm də mən şirkəti ilkinə vermək istəyirəm. Artıq sənədləşdirməni hazırlamağa başlamışam. Mən bütün bu illəri nə eləmişəm? Nəyə görə bütün bu işləri görmüşəm? Ki, oğlumun gələcəyini qurum. Mən nə qədər iş görmüşəm ki, sabahları mənim oğlum gedib iş qurmaq üçün, biznes qurmaq üçün gedib dağa daşa çıxmasın. Rahat işini görsün, pulunu qazansın. Söz, əlbəttə. Mən də bunu istəyirəm də. İstəyirəm ki, uşaqlarım heç yerə getməsin. Burada qalsınlar, burada işləsinlər. Gözümün qabağında olsunlar. Mama, gözümün qabağında olsun nədir? Yekə adamlardılar. Sən nə danışırsan? Daşqın da xaricdə oxuyur, İlkin də ömür boyu orada oxuyur. O başqa, bu başqa. Bir var təhsil, bir də var işləmək. Təhsil almağa gedən insanlar qayıdırlar. Amma işləmək fikrinə gedən adamlar orada qalırlar. Bax, fərq bundadır. Razılaşın da, nə olur? Papa, sən də. Nə var ki, burada mən onu gözəl başa düşürəm. Yəni, gedib orada həyat qursunlar özlərinə. Sən də dəstək olarsan. Hələ şey yoxdur. Mənim oğlum
burada qalıb mənim işimi davam eləməlidir. Vəssalam. Aysel. Sen bana ne gizledirsen? Ne deyip sana kız? Sen niye bu fikre düşünsen ki? Sən nə danışırsan mama? Nə olub sənə? Deyirəm axı sən də kömək elə, papanı başa sal, getsinlər. Onlar üçün elə daha yaxşı olar. Bax mama, qızın ağlında elə bu idi. Sadəcə dilinə gətirə bilmirdi. Bilirsən, utancaq qızdı. Mən onu yaxşı başa düşürəm. Dəstək olun ona. Bəlkə getdilər, birazdan qayıtdılar. Yəni, elə də ola bilər. Aysel qulaq as. Eğer bilsem ki benden nəsə gizlədirsən, inan səni bağışlamıram. Aysel, Aycan, mənim anamla sənin atan sevgilidir. mama sən nə danışırsan? Nə gizlətmə, nə gizlədəcəm? Sadəcə qızı başa düşürəm. Sonra ömür boyu deyəcək ki, valideynlər icazə vermədi, imkan yaratmadı. Getsinlər dediyim kimi, bəlkə bir neçə ilə qayıtdılar. Hə? Sən də papanı başa sal. Hə? Hə, xoş gəlmisən, otur. Sağ ol. Deyirsən yorğunsan sən də, vaxtsız gəldim. Narahat olma, biraz işdə xəstələrim çox oldu. Uzanmışdım, biraz mürgülüyürdüm. Amma düz elədin, gəldin. Fidan da qəşəng çay gətirdi bizə, sağ olsun. Çox sağ ol. Xoş olsun. Buyur əzizim, nuş olsun. Sağ ol. Vəfa necədir? Vəfadır da, başımı oyun açır. Deyir, xaricə getmək istəyir. Qalmışam belə. Niyə? Niyə belə birdən-birə xaricə getmək fikrinə düşdü ki? Nə bilim, həyatını orada qurmaq istəyir. Elə bil elə xaric asan deyə yaşamışam da, qürbətdə bilirəm. Yaxşı deyiblər, qürbətdən vətən olmaz. Vallahi mən də yaşaya bilmərəm. Amma belə görürəm, gənclər çox meylləniblər. Müxtəlif təhsil proqramları ilə gedirlər. Nə bilim, bilmirəm necə olacaq. Alo, bəli. Nigar salam. Bağışla narahat edirəm səni. Blogerlər reklam mətnlərini göndəriblər. Sənə göndərim, oxu müzakirə eləyək, yaxşı? Yaxşı, sən mətnləri göndər. Sabah klinikada bir yerdə müzakirə eləyərik. Belə başa düşdüm, Tural doktordur. Bəlkə gəlsin burada hamımız bir yerdə müzakirə edək. Sabah nə bilirik, xəstə nə qədər olacaq, başımız qarışacaq. Hə, doğrudan denən qoy gəlsin bura. Tural, mən də Leyla gildəyəm. İstəyirsən gəl elə bir yerdə burada müzakirə eləyək. Təbii ki, əgər sənə də uyğunsa. Hələlik. Gəlir. Gəlir. Hə, lap yaxşı. İlkin, mən Ayşə ilə görüşdüm, danışdım. Hər şeyi başa saldım, o da məndən razılaşdı. Hətta dedi ki, sizin yerinizə mən də olsaydım, çıxıb gedərdim. Mənə düzgün başa düşdü, nə olar? Buradakı həyat mənə çox sıxıcı gəlir. Yəni, orada hər şey başqa cür idi. Ora öyrəşmişəm. Həm yadındadır da, bizə necə yaxşı iş təklifi gəlmişdi. Axı dərslərimizdə yaxşı oxuyurdu. Elmi işimiz yarımçıq qalır. Nə bilim, gedək ora, onları həll eləyək, hər şeyi yoluna qoyaq. Həm də ki, biz artıq məncə ikimiz də ora öyrəşmişik. Orada daha özümüzü xoşbəxt hiss edirik.
Düzdür Vəfa. Yadındadır. O vaxtı mən də istəyirdim orada qalaq. Həm də oxuyaq, təhsilimizi davam elətdirək. Amma bilirsən, bir məsələ var, məni çox düşündürür. Gərək atanın razılığı olsun. Atam icazə verməsə mən gedə bilməyəcəm. Çünki mən atanı da başa düşürəm. Yəni, axır vaxtlar anar da özünü yaxşı aparmır, düzgün aparmır işdə. Ata mənə arxayındır, istəyir mən şirkətin başına keçim. Qardaşım da bilirsən də balacadır. İşin başına keçə bilmir, yəni uşaqdır. Ona görə mən qalmışam belə. Mən getsəm indi atam neynəyəcək? Amma mən yenə də əlimdən gələn eləyəcəm ki, atanı razı salım. Yaxşı, sən pis olma. Bax, mən həmişə səni belə görmək istəyirəm. Xoşbəxt. Çox sevinirəm, Vəfa. Çox sevinirəm. Mən də çox getmək istəyirəm. Narahat olma, yaxşı olacaq. Atanı da yola gətirəcəm. Bax, bunlara bax. Məncə də bu yaxşıdır. Qısa, lakonik, insanı yormadan. Məncə də hə. Elə özümüzdən götürək də kimin səbri çatar o qədər uzun cümlələri oxumağa. Bu yaxşıdır elə. Düzdür, məncə də. Onda gərək seçdiyimiz mətn həm qısa olsun, həm də maraqlı. Hə, hə. Mən baxaram. Ah, Tural, gəl. Xoş gəlmisən. Keç içəri. Salam. Axşamınız xeyir. Axşamınız xeyir. Nə ayaqüstə qaldın? Əyləş. Əyləş. Sağ ol. Fidan bir dənə çay dəmləyib, belə müsibətdir. Qoy sənə də gətirim. Göndərdiyim mətnlərə baxdın? Bəli, doktor. Belə qərara gəldik ki, qısa və daha dəqiq olan mətni seçək. Hə, Nigaransı mətni bəyəndin? Hə, bax. Bu. Məncə elə bu blogerlə danış, elə onunla da iş görək. Hamımızın xoşuna gəldi. Yaxşı. Nuş olsun. Hə, mən də elə onu bəyəndim. Çayı bəyəndiniz, doktor? Çox sağ olun, təşəkkür edirəm. Yaxşıdır. Vəfa evdə yoxdur da, hə? Tural, nə oldu? Bugün gəldi yanına. Gəldi. Amma narahat olmayın, hər şey qaydasındadır. Yox, qızdır da, belə tutturub ki, gedirəm xaricdə oxumağa. Mən başa düşürəm ya onu. Oranın mühiti ilə buranın mühitində fərq çoxdur. Yəni orada neçə il yaşayan adam üçün buranın ab-havasına təzədən öyrəşmək çətindir. Bəlkə də özümüz düz eləmirik. Uşaqları göndəririk xaricə, sonra da burada qalmaq istəmirlər, ora can atırlar. Deyirəm də, elə bilirlər xaricdə yaşamaq asandır. Qalmışam da bilirəm özüm. Qıraqdan baxana asan gəlir, amma elə çətinlikləri var ki. Yox, buranın da öz çətinlikləri var. Amma fikirləşirəm ki, ora getməkdənsə buranın çətinliklərini aradan qaldırmaq üçün mübarizə aparmaq lazımdır da. Hamı ora getsə buranı kim inkişaf elətdirəcək? Əslində düz deyirsən. Bax, biz uşaqları göndəririk xaricə ki, təhsil alsınlar, qayıdıb gəlsinlər bura, millətə, dövlətə xidmət eləsinlər. Onlar da bura qayıdandan sonra başlayırlar xaric üçün darıxmağa. Sonra da çoxsu çıxıb gedir. Əşi nə var xaricdə? Bu dəqiqə hər yerdən yaxşı da bizim ölkəmizdir. Əlbəttə. Götürək elə bizim klinikanı. Xaricdəki hansı klinikadan geri qalır?
Elə deyil? Elədir Nigar xanım, elədir. Mən bir meyvə doğrayım sizə. Mən də kömək edeyim sənə. Sənin burada nə işin var? Hə? Demişdim də burada qalıram. Axı biz səninlə bunu danışdıq görüşəndə. Biz hələ çox görüşəcəyik. İlkin narahat olma. Mən əlimdən gələni eləyəcəm ki, hər şey yoluna düşsün. Yaxşı? Çox sağ ol. Deyilməz. Sevil Hanım, Mama baş ağrıyır, otağımda uzanıb. Papa, ha kızım. deyirəm bəlkə bu barədə biraz da düşünəsən. İcazə verəsən ilkindən Vəfaya, evlənəndən sonra getsinlər xaricə. Hə? Elmi işlərini də orada davam eləsinlər, karyeralarını qursunlar. Əslində mənim ora getməyim, orada qalmağım çox yaxşı olar. Hə? Aysel, İlkin, mən başa düşün. Mənim Anara etibarım qalmayıb. Şirkətdə bir çox qaraqura işləri var onun. Amma İlkinə inanıram. Bilirəm ki, o heç vaxt məni darda qoymaz. Papa, Anar düzələcək də. Dəyişəcək, həm də ki, İlkin ona onlayn kömək eləyər. Aysel, xahiş edirəm, israr eləmə. İlkin mənə burada lazımdır. Heç yana getməsin, burada qalsın. Yaxşıdır papa. Papa, otur söhbət eləyək, xahiş edirəm. Aysel, mən İlkin yanında sərt danışa bilmədim, inciyər, xətrinə dəyər. Amma bunlar özləri nə istəyirlər bilmirlər, başlarını itiriblər. Ay balam, bunları oxutmuşuq, təhsil vermişik bunlara. Gələcəkləri üçün hər şey yaratmışam. Burada da iş qurmuşam. Gəlsinlər, otursunlar, işlərini görsünlər. Bu qədər qudurğanlı olarlar. Olmaz ya, mən nəyə görə bu qədər işi görmüşəm? Papa, bəlkə onlar istəmirlər ki, kimsə dəstək dursun onlara. Gedib orada özləri öz karyeralarını qurmaq istəyirlər deyə bu qərara gəliblər.
Sənin burada nə işin var, hə? Demişdim də burada qalıram. Bax, biz seninlə bunu danışdıq görüşəndə. Biz hələ çox görüşəcəyik. Mən bir meyvə doğrayım sizə. Kömək eləyim sənə. Gəl də.